bu duanı çox deyək. Dua bundan ibarətdir, əzizlərimiz də qeyd eləsinlər, bu duanı çox desinlər, axirə zamanda bizi fitnədən, fəsaddan qoruyan dualardan biridir. Dua bundan ibarətdir, Allahumma arrifni nəfsək, ilahi mənə özvü tanıttır. Fə innəkə illəm tuarrifni nəfsək, əgər mənə özvü tanıttırmasan, ləmə arif rəsuləki, sənin peyğəmbərimi tanımaram. Ardında buyurur, Allahumma arrifni rəsuləki, mənə öz peyğəmbərimi tanıttır. Fə innəkə illəm tuarrifni rəsuləki, əgər mənə peyğəmbərimi tanıttırmasan, ləmə arif hüccətək, imamımı tanımaram. Allahumma arrifni hüccətək, ilahi mənə öz hüccətivi, elçivi, imamımı tanıttır. Fə innəkə illəm tuarrifni hüccətək, əgər sənin hüccətivi, peyğəmbərdən sonraki elçivi tanımasam nə olar? Zələltu ən dini, dində zəlil olacağım, azacağım, yolumdan çıxacağım. Görün necə əhəmiyyətli bir mövzudur.